Kanalımı izleyen hər kəsə salam olsun. Dəyərli izləyicilər, toyuğun sinəsindən kotlet hazırlayıram. Deməli, burada 1 kiloqram sinə əti var, toyuğun sinə əti. Əvvəlcə yumuşam və hissələrə bölmüşəm. 2 ədəd yer kökü, 2 başda soğan. Soğan çox böyük deyil. Yəni, normalda qoyun əti, mal ətinə soğanı istənilən qədər, yəni biraz artıq qatmaq olur. Ət onda soğan götürə bilir. Amma toyuğun sinəsinə soğan çox qatmaq olmaz. Yəni, həm toyuğun sinəsi sulanır, ət, həm də soğan dadı gəlir, soğan iyi gəlir, heç dad vermir. Ona görə soğanı bazardıqca az qatmaq lazımdır. Bunların hamısını ət maşından keçirirəm və damaq dadına görə duzunu, istiotunu əlavə edirəm. Yəni, duzun, istiotun qədərini demirəm ki, bu damaq dadına hər kəsin öz damaq dadı var, ona uyğun duz, istiot əlavə edirəm və quru nanə, biraz da sarı kök əlavə edirəm. Yəni, quru nanə fikirləşərsiniz ki, burada nə əlaqəsi sinə ətinə quru nanə, amma onu da qeyd edeyim ki, çox gözəl, çox belə qəribə bir dad verir kotletə. Düzdür, keşniş, şüyüd qatılır adətən bu kotletlərə. Mən o formada da hazırlayıram. Bu dəfə quru nanə ilə hazırlama qaydasını sizlərə göstərdim. Çox da dadlı, ləzzətli olur. 2 diş, 3 diş də sarımsaq sıxıram ətin üzərinə. Yəni, sarımsağın iyi burada tünd gəlmir. Sadəcə maraqlı bir dadı olur da kotletin. Qarışdırıram bunları yaxşı-yaxşı. Heç buna yumurta qatmağa da ehtiyac yoxdur. Yəni, açılıb dağılan ət deyil. Hissələrə ayırıb kotlet forması verirəm, yığıram. Dəyərli izləyicilər, siz bu formada hazırlayıb, məsəl üçün suxarıya batırıb, buzluqda da saxlaya bilərsiniz. İstənilən vaxt çıxardıb bişirə bilərsiniz buzu açılandan sonra. Yəni, çox rahat bir şeydir də. Elə hazır buzxanalara da yığıb işlətmək olar. Mən bu dəfə buzxanada saxlamıram, hazırlayıb elə həmən də bişirirəm. Gördüyünüz kimi kotlet forması verdim və tavaya duru yağ əlavə eləyirəm. Mən burada zeytun yağından istifadə elədim. Kərə yağı ilə də çox dadlı olur, ləzzətli olur. Zeytun yağı bizim evdə xoşlanılır. Yəni, çox vaxt duru qızartmaları mən zeytun yağından da istifadə eləyirəm. Və kotletləri gördüyünüz kimi tavaya yerləşdirirəm. O iz bu iz qızardıram. Burada fikir verin, kotletlərin suyu burada çıxmır. Ona görə ki, tavanın xodunu çox zəif qoymamışam. Tavanın xodu zəif olanda, lap yağ qaynar olsa belə, kotletləri yığanda, xod zəif olanda kotlet suyu çıxır. Onda kəf olur, kotletin yağı rəngi qaralır, belə tündləşir, bulaşıq olur da. Ona görə biraz iti xodda kotleti pişirmək. Çevirəndən sonra biraz xodun almaq olar ki, ət su buraxmasın. Hazır oldu. Qəşəng qıpqırmızı o iz bu iz qızardı. Mən püre ilə servis etdim. İnşallah siz də hazırlayın. Hələlik.